Salam dəyərli vətəndaşlar, mən siyasi bloger Elnur Əliyev. Sizə Əli Mirəliyevdən danışacağam. Zəhmət olsa video 4 milyon əhali az işsizdir, başsızdır, qalıblar küçələrdə, qızlı oğlanlar. Oğlanlar oturub zibilə, narkomaniya, qızlar da ki, qalıblar ərəblərin əlində. Bu deyil bizim Azərbaycan. Budur bizim günümüz. Ərəblər demişkən, Əli müəllim, bu günlərdə bir video yayılmışdı. Bu Aşura günündə şəhərin mərkəzində ərəblərin kef etdiyi ilə bağlı, əyləndiyi ilə, oynadığı ilə bağlı. Ona münasibətiniz necədir sizin? Çox pis. Çox pis. Mən ərəb deyiləm. Mən Azərbaycanlıyam. Xeyr ola ərəbi sən gətirmisən bura burada. Özü oynamaq da oynamaq, arvad kimi oynayırlar. Vurcudurlar o yan bu yanını. Xeyr ola hə. Ərəb getsin Ərəbistanda oynasın. Mən xeyr ola mənim bak Azərbaycan Bakıda mənə ərəb gəl burada. No, oynaya biz Qosəli oyna, mənə kimi. Nə bilim, İnabı rəqsi oyna, qadınlarına deyirəm. Yəni başqa o da musiqi 101 oyna. Kişinin həqiqətən də sözlərində haqq var. Mən dediyim sözləri deyir. Azərbaycanda bu günləri İlham Əliyevin yürüdüyü siyasət ancaq bundan ibarətdir. Gənclərimizi petxluğa yönəltsin. Gənclərimizi petxluğa yönəltsin. Xanımlarımız da ancaq fahişəliyə yönəltsin. Bax budur. Danışanda deyirsiniz Əli Mirəliyev düz danışmır. Görürsüz kişi necə düz danışır? Görürsüz? Halal sənə Bakılı. Doğrudan da bax beləsinə olmaq lazımdır. Nə qədər beləsinə insanlar çıxıb düz öz haqlarını tələb eləsələr, Azərbaycanda olan gedişatı çıxıb danışsalar, bir o qədər də insanlar gözləri açılar. Doğrudan da İlham Əliyevin bu günləri yürüdüyü siyasət Azərbaycandakı kişiləri, qeyrətli oğullarımızı, qeyrətli xanımlarımızı Azərbaycandan devr etməkdir. Başqa əllərindən bir şey gəlmir. Ancaq bunların işləri budur. Çünki ailə olaraq normal ailə deyil, narkoman ailədir. Narkomanlığa, petxluğa və yaxud da fahişəliyə yönləndirirlər. Yəni bax budur, reallıq budur.